piratlara məxsus silah başlaşmış, yarısı qalıb. Top mərmisi. Yəqin bu okeandan tapılıb. Gəminin motorxanasıdır. Boş vaxtlarını səmərəli keçirmək üçün yaxşı şərait var. Qabağa, bu arxaya. Bu yoldaş da yəqin bu işlə məşğuldur. Radis burada oturur. Sınıfa gəlsə, dünyada ilk tankımız. Suraxanı Gəmi Muzeyi, dünyada ilk və tək. Heç vaxt gəmidə olmayanlar, gəmi ilə səyahət etməyənlər üçün gözəl fürsətdir. Kısa bir müddetten önce olsa da Cumhuriyet birçok önemli sanatlar aparır. Parlament tersi olur. Avrupa Tıbbi Üniversitesi açılır. Şerkte ilk defa kadınlara seçim yolu verilir. Mikail Müşri, Hüseyin Cabi, Ahmet Cevap gibi yüzlerle medeniyet hadiminin yaratıcılık örneğidir. Neftaşları şehir sanılır. Polat estakadalar üzerinde garartan Neftaşları bugün her şey infrastruktura mali muhasır şehir gibi tanınır. Xəzər dənizçilərinin ixtiyarına yeni tipdə gəmilər o cümlədən neft təmkinlərdir. İndi güləfəsində olduğumuz Suraxanı gəmisi 1950-ci illərdə inşa edilmiş ilk tankerlərdən biridir. Suraxanı gəmisi dünyada
ilk tabi gemisi. Bu hissədə gəminin ləvazimatlarıdır. Yəni ki, gəmi heyətinə aid olan kompas, dünyanın globus formasında xəritəsi və başqa. Aha, burada qum saatı var və böyük bir saat. Bunlar da mayaklardır. Gəmilərə yol göstərən tikililər. Hətta beləsi də var. Bu daha maraqlıdır. Çəkib göstərim sizə. Bu da dəniz ilahisidir. Poseidon. Burada gəminin, gəmi heyətinin ərzaq deposu. Ərzaqlar.
yük gəmisi, yük tankeri. Yəqin ki, müxtəlif firmalara, şirkətlərə məxsus konteynerlərdir. Bu da yəqin qədim gəmilərin hissələridir. Oksigen balonu, vadalasların oksigen balonu. Qədim piratlara məxsus silah. Daşlaşmış, yarısı qalıb. Qədim top mərmisi. Yəqin bu okeandan tapılıb. Əziz dostlar, bura gəminin motorxanasıdır. Yəni bu gördüyünüz yer vasitəsilə, burada olan avadanlıq vasitəsilə gəmi hərəkətə gəlir. Yəni ki, belə demək düzgünsə üzür. Burada gəminin işıq şitidir, yəni generatorudur. Baş mühərrik. Çıxış. Burada gəmi heyətinin yeməkxanası, kiçik bir yeməkxana. Bura aşbazın otağı, mətbəx. Burada gəmi heyətinin bir nəfərlik otağı. Bura gəmi heyətinin əyləncə otağıdır. Yəni burada boş vaxtlarını səmərəli keçirmək üçün yaxşı şərait var. Gəminin sürülən yerinə, yəni gəmi buradan idarə olunur. Bu gəminin rulu və burada güzgüdə gördüyünüz yerdə kompas var. Orayla gəmi istiqaməti götürür. Bu da qabağa, bu arxaya. Bura gəminin sürülən yeri. Əziz dostlar, bu gördüyünüz yer gəminin şturman otağıdır. Burada xəritələr var. Bunlar yəqin ki, burada
ölçüb bitirlər. Sirkul, xəritə, kompas. Bu yoldaş da yəqin bu işlə məşğuldur. Burada gəminin radio otağıdır. Radist burada oturur. Yəni ki, nə məlumatlar, nə siqnallar əldə edirsə, onu gəmi heyətinə, kapitana ötürür. Ama burada radio otağı. Əziz dostlar, Suraxanı Gəmi Muzeyinə ekskursiyamız başa çatdı. Gördüyünüz gibi bu gözəl muzey, Gəmi Muzeyi dünyada ilk olan gəzdik, razı qaldıq. Siz özünüz də baxıb görəcəksiniz. Kanala abunə olmağı unutmayın. Vaxtınız olsa, yadınıza düşsə videonu like edersiniz. Sağ olun.